Hitchhiking biz də dostlarla 2011-ci ildə ilk dəfə biz səfər etdik və bunun mənim üçün motivasyon qaynağı Ruslan Əsəddir. Ruslan belə avtostop səfərlərini çox edir. Həm ölkə daxilində, eyni zamanda da qonşu ölkələrə səyahətlər zamanı bu vasitədən istifadə edir. Və biz həvəsə gəldik ilk dəfə, ilkin hacı Ruslan Əsəd və mən birlikdə biz şimal bölgəsinə getdik və eyni şəkildə də avtostopla geri qayıtdıq. Bizim birgə ilk səfərimiz oldu, daha sonra biz fərdi şəkildə bu avtostop səfərlərimizi davam elətdirdik və hal-hazırda da edirik. Bölgələrə getdiyimiz zaman insanlara bunu izah etmə belə çətin olur. Onlara bu işi görməkdə məqsədimiz nədir, niyə bunu edirik, onlar çox bunu anlamırlar və bəzən deyirlər ki, üstü başınız normaldır, normal insana bənziyirsiniz və niyə belə bir şey edirsiniz? İçimdə bir qorxu var ki, ilk dəfə avtostopla İstanbula qədər gedirəm və bu təxminən 3000-4000 kilometrə təxminən bu qədər bir məsafə olacaq və əsas məqsədindən biri, dediyim kimi, yeni insanlarla tanış olmaq idi, indiyə qədər ünsiyyətli olmadığım insanlarla və daha sonra içimdəki bu qorxunu, yəni o bir növ yolda qalmaq, tək yolu getmək, bəzən çarəsiz qalmaq, bəzən belə deyə də maşınsız qalmaq, bəzən yolda tək qalmaq, bir növ o qorxunu belə deyə də öhdəsindən gəlməkdir, o qorxunu bastırmaq idi İstanbula qədər, amma təbii ki, ilk dəfə gələndə qorxular var idi, hətta yadımdadır, Trabzona qədər gəldim, çıxdım, amma Trabzona mən çatanda artıq gecə 11 idi və heç bir pul dəyişmə məntəqəsi işləmirdi. Demək olar, kartım blok olmuşdu, kartım işləmirdi və otelə gedə bilməzdim. Trabzonda tanıdığım heç bir kəs yox idi. Ona görə şəhərin, belə deyək də, Trabzon, belə deyək, dağlıq bir yerdir və mən qalmışdım şəhərin sahil hissəsində, lazım idi şəhərin mərkəzinə qədər qalxmaq, piyada yermək və orada avtobus vağzalında səhərə qədər gecələmək və səhər yola davam eləmək. Bir çətinlik olub ki, mən soyuqda durmuşam, gecə tək olmuşam, qar yağıb, şaxta olub, maşınlar arasında interval çox böyük olub, mənim gedəcəyim şəhərlə mənim aramda 160 km məsafə olub və mən onda doğrudan da çox narahat olmuşdum və çox qorxurdum, həyəcanlıydım. Amma yenə də özümü köklədim və inanırdım ki, kimsə saxlayacaq və bir ailə saxladı. Mənə apardılar öz kəndlərinə, saxladılar öz evlərində bir gecə. Qəşək istiləndim, yedim, içdim, duş qəbul elədim. Səhər də enerji ilə durdum, yenə yola çıxdım. Bu çox macəradır, çünki sən burada hesablaya bilmirsən. Məsəl üçün, sən hesablaya bilmirsən, sən nə zaman hara çatacaqsan. Sən hesablaya bilmirsən, sən qarşına hansı insanlar çıxacaq. Sən hesablaya bilmirsən, sən əhval ruhiyyən vəziyyətdən asılı olar, necə dəyişəcək. Yəni, sən bunların heç biri haqqında tam belə dəqiq hesablama apara bilmirsən, planlaya bilmirsən. Sən özünü sanki həyatın öhdəliyinə buraxırsan. Klasik bir işarəmiz var. Gördüyünüz bu əl işarəsidir və bu yolun kənarında təhlükəsizlik zolağının arxasında dayanaraqdan bu işarəni, əlimizi, sağ əlimizi yola uzadaraq avtomobillərə işarə veririk və onlar da kim ki bunu anlayır və yaxud da yolda olduğumuzu və bizə avtomobil ehtiyacı olduğunu anlayanlar saxlayaraq bizi aparırlar. Avtomobil olaraq baxdığımız zaman çox lüks avtomobillər saxlamırlar. Orta statistik, orta gəlirli sinifi təmsil edən insanlar daha çox saxlayırlar və yaxud da az gəlirli insanlar. Yəni, çox az hallarda çox lüks avtomobillərlə getmək imkanımız olur. Buna baxmayaraq, biz avtomobillərdə seçim etmirik. Bəzən motosikllərin arxasında, bəzən yük avtomobillərində, bəzən tırlarda, bəzən isə daha rahat avtomobillərdə səyahət edirik. Və buna baxmayaraq, yolda o qədər yeriyirik ki, bəzən. O avtobus, yəni o minik vasitəsi bizim üçün çox gözəl və ləzzətli gəlir ki, o an ona minək və yola davam edək. 3 km, 5 km də olsa məsafə qət etmiş olaraq.